أعوذ بالله من الشيطان الرجيم بسم الله الرحمن الرحيم الحمد لله رب العالمين والصلاة والسلام على نبينا محمد وعلى آله وأصحابه أجمعين أما بعد السلام عليكم ورحمة الله وبركاته قيامة جنة خلاص المخلوق مزى سبب 5 əlamətdən ikinci dərsimiz iman və qorxu barəsində olacaqdır. Deməli, qiyamət günü bizim xilas olmaqlığımıza səbəb olacaq ən mühüm əlamətlərdən biridir ki, Allah'a iman etmək və Allah qorxusu Dəyərli müsəlmanlar. Eşidən kimi hər birimiz düşündük ki, elhamdülillah məndə vardır. Həm iman etmişəm, həm Allahdan qorxuram. Amma gəlin özümüzü aldatmayaq. Baxın dəyərli müsəlmanlar. Gəlin özümüzü aldatmayaq. Gəlin özümüzü özümüzə bir çəki düzən verək. Bir baxaq görək. Həqiqətənmi bizdəki qorxudu yoxsa aldatmacadır? Biz həqiqətənmi iman etmişik? Bax bu mühümdür. İman sözü təsdiqləmək deməyidir. Təsdiqləmək. Yəni qəbul edirəm, inanıram. Nəyə? Allahın rəsulunun düz adam olmasına? Bəli, həm ona Ve hem de onun getirdiği şeriyetin bütün növlerine, bütün sözlerine. Təsəffür edin ne kadar insan vardır ki belki de bizlerden de ara bir kalbimize bu cıra yersiz şüpheler düşür. Misal için değiller bu nedir? gedirlər Kəbənin başına fırlanırlar. Gedirlər orada daş atırlar şeytana. Nəzənə yani? şeytan var ki, ona daş atırsan. Yəni orda şeytan var, daşı ona atırsan. Baxın. Sən elimlə iman etməsənsə, onda elimlə Allah sübut olunmur. Elimlə Allahın varlığını sübut edə biləcək hələ heç kəs yoxdur. Biz Allahı elimlə sübut etməmişik. Biz Allahı qəlbimizin duyğuları ilə sevirik. Qalbimizdəki hisslərlə bilirük o vardır. Yoxsa, e, məsəl üçün, bizə deyirlər ki, Himalay dağları vardır. Bilmirük, aparıb göstərirlər və yaxud da ki, videosunu çəkib deyirlər ki, bax budur Himalay dağları, hündürlüyü bu qədərdir, genişliyi bu qədərdir, falan ərazidə yerləşir. Hə ondan sonra biz deyirik ki, bəli, Himalay dağları vardır. Niyə sübut oldu bizə? Baxın Allah barəsində olan imanımız bu şekilde değil. Yani kimse bizim elimizden tutup bize bu Allah'tır göstermeyip, rasullar gəlib bize deyip ki Allah vardır, sizi yaradan odur, onun hasiyeti budur, belə, belə sifətləri vardır, sevir bu şeyleri, nifrət edir bu şeylere. Rəsuluların sözü bizim qəlbimizdə yatan ilahi sevgini oyadır. Hə, o zaman biz deyirik ki, bəli, mən ona iman etdim. Buna deyirlər iman. İman sözü fiziki hesab, riyazi hesablamayla 5 üstə 5 10ə eləyir. Hə, buna başqa şübhə yoxdur. Hə, bax bu şəkildə olmur Allah'a iman. Allah'a iman iç duyğularla olur. Deməli biz Allahın Resulunun gətirdiyi bütün şəriəti təsdiq ediriksə bu iman əlamətidir. Hansına isə harada isə şübhə varsa iman yoxdur deməkdir. Və ya hətta ki çox zəifdir deməkdir. Ona görə də baxın, Əbu Bəkr rədillahu anhu Resulullah sallallahu alayhi və sallam məhrazdan qayıdanda O hələ Allahın Resulunu görməmişdi. Hələ hələ bu hadisəni Allahın Resulunun ağzından eşitməmişdi. Ona yolda müşriklər dedilər. Sən bilirsən, sənə dostun nə xəbər gətirib? Məhəmməd deyir ki, mən göyə getmişdim, Allahla görüşdüm və deyirlər gülürlər. Deyirlər gülürlər. Çünki onun imanına görə o biraz gülməli sözdü. Göyə getmişdim nədir? Gecə getdiyim göyləri gəzdim. Rəbbimlə görüşdüm. O mənə cənnəti göstərdi. Cəhənnəmi göstərdi. Getdim qüdsə, qüdsdə peyğəmbərlərlə namaz qıldım. Buna kim inanar ki? Buna heç kəs inanmaz. Buna yalnız mömin inanar. Mömin niyə inanır? Mömin deyir ki, o mənə göndərilmiş rusuldur. O ən doğru insandır. Mən Allah üçün onu sevirəm. Və dəri bütün sözləri təsdiq edirəm. Bax buna deyirlər iman. Yoxsa biz hələ də bu günləri bəziləri deyir. Necə yanı peyğəmbər göyə getdi? Elə şey olar? Əlbəttə olmaz. Əlbəttə mümkün deyil. Dənizi yarmaq olar? Musa aleyhissalam dənizi yardı. Musa aleyhissalamın belə qabiliyyəti bacaracağı var idi. Yəni istedadı var idisə Niyə fir onun əlində əsir qalmışdı? Qaçırdı bu ölkədən bu ölkəyə. Dənizi yara bilən adam niyə firu onu yarmırdı? Çünki onu bacarmırdı. Ona onu Allah verdi. Allah deyəndə onu edə bildi. Ondan sonra heç vaxt onu edə bilməyib. Deməli Allah fizikanı dəyişir, kimyanı dəyişir. Allah qanunları dəyişir. Bu Allahdır. Biz ona iman edirik ki, Musa aleyhissalam dənizi yarmışdı və dənizin içindən keçmişdi. Heç çarıqlarının içinə su dolmamışdı. Firavun isə həmin yerdə boğuldu. Musa'nın ayağını doldurmayan su Firavunu və ordusunu boğdu. Bu möcüzədir. Möcüzə nə deməkdir? İcaz. Yəni insanın aciz qaldığı bilgi. Deməli biz Allahın rəsulunun gətirdiyi sünnədə bizə varid olmuş bütün kəlimələri təsdiq edirik ki, Allah nə deyib, rəsulu bizə nə çatdırıb bu şəkildədir. Namazı belə qılıb ən doğru budur, yoxsa biz özümüzdən belə qalsaq, belə qalsaq sözünü qəbul etməyəcük. Nəzər rəsul elə də biz. Və iman Deməklə kifayət olmur. Mən Allahın rəsuluna iman gətirdim ki, bunu hər birimiz heç bir şübhə yoxdur ki, deyirik. Amma bizim əsl müəmin olmağımız üçün bu 3 üç yerdə təsdiq olunmalıdır. 1. Dil deməlidir. La ilaha illallah. Allahım, mən sənə iman etdim, deyir dil. Qəlb unu təsdiq edir. Yəni qəlbdə şübhəzad yoxdur. Qəlbi də deyir ki, bəli Allah vardır. Məhşər günü vardır, cənnət vardır, cəhənnəm vardır. Allah bizim üçün qədər yazmışdı. Və bunları təsdiq edir. Dili deyir, qəlbi təsdiq edir. Və bir də bədəni ilə bunu yaşayır. Bədəni ilə yaşamaq nədir? Allah deyib oruç tut, oruç tutdurur. Allah deyir lazım olanda qalx dinini, vətənini, namusunu, malını qoru. Qalxır, qoruyur. Namaz qıl deyir Allah, namaz qılır. Bəli, bax bu hərəkətləri ilə də Allahın göndərdiyi sözləri təsdiq etmək. Üçü bir arada imandır. Dil deyir, qəlb təsdiqləyir, orqanlar icra edir. Bunlardan biri olmayanda artıq iman düşdü təhlükəyə. Ya yoxdur və ya hədəki olmayacaq qədər düşdü təhlükəyə. Ona görə də dəyərli müsəlmanlar, sözü deməklə kifayətlənməyək və arxayın da olmayaq ki, hə, iman da qiyamət günü əgər bizi xilas edəcək səbəblərdəndirsə, elhamdülillah bu da düzəldi. Hə, bu işimiz də düzəldi. Xeyr. Diqqətli olaq. İnşallah belədir. Ümidvarıq ki, belədir. Allah bizi belə etsin. Amin. Amma ki arxayin olmayaq. Özümüzü ara bir çəki düzən verək. Çünki bəzi insanlar bəzi şübhələr atırlar. Çünki şeytanın hər növ şübhəsi vardır. Müasir növ şübhələrdən də biri Qurani-lərin atdığı şübhələrdir. Qurani-lər. Qurani-lər kimdir? Özlərini Yalnız Quranla gedirik deyir. Halbuki yalnız Quranla getsə 2 addım atıb sonra dayanacaq. Heç yerə gedə bilməyəcək. Çünki Quran ümumi qanunlardır. Quranda aləmlərin Rəbbi Allah bütün əmr və yasaqların əsasını bildirir. Misal üçün əmr edir namaz qıl. Daha necə qıl? Eee necə harada əyil, hansı kəlimələri de, bu təfərrüatı Rəsul ilə göndərib bizə. Allahın Rəsulu bizi başa salıb ki, qiyam budur, ruku budur, səcdə budur. Səcdədə bu zikri edərlər, qiyamda bu zikri edərlər. Əlləri belə qoyarlar, bu şəkildə saxlayarlar. Bunların hamısını sünnədən öyrənmüşük, Quranla deyil. Quranda o yoxdur. O zavallılar ki, deyir biz ancaq Quranla gedirik. Onlar Qur'anla gedirsə, niyə namaz qılanda bəs o quranilər namaz qılanda əllərini sinələrində bağlayır? Haradan bunu bilirlər? Və haradan bilir ki, ruku, yəni əlləri dizə qoyub bel beli bükməkdir? Haradan bilir ki, heç ərəb bilmirdi ruku bu nə deyirlər? Allahın rəsulu əlləri ilə onları əyib qaldırıb öyrədirdi. Ha, hə, deməli biz Qur'an və sünnə ilə birlikdə dinimizi yaşayırıqsa, O zaman biz iman etmişik. Yoxsa deyirlər ki, bizə Quran bəsdir. Özü də çox maraqlıdır. Deyirlər bizə Quran bəsdir. Ancaq Quranla gedəcüyü. Namazı sünnəyə görə qılırlar. Bir qismi, bir qismi isə ümumiyyətlə namaz qılmır. Deyirlər ki, namaz qılmaq yoxdur. Namaz yəni dua eləmək deməyidi. Elə yolda gəzə-gəzə dua eləyirsənsə, elə bu da namaz kılmaq deməkdir. İndi hal-hazırda Türkiyədə buna addım atıblar, belə qılır, əyilirlər. Bu şəkildə əyilirlər. Namaz qılırlar. Deyirlər ki, biz elə duə edirüyüdə bu namazdır. Görünən vəziyyətdədir. Sonra, sonra Musa (əleyhissalam)ın dənizi yarmasını qəbul edə bilmirlər. Allahın Rəsulunun Mərhəcə getməsini qəbul edə bilmirlər. Musa (əleyhissalam)ın dənizi yarması Qur'andadır. Resulullahın me'racə getməsi Qur'andadır, 2 ayrı-ayrı yerdədir. Bəs bunlar heç Qur'an edə deyillər. Bunlar nədirlər? Şeytani. Bəli, bəli. Şeytana uymuş, amma özü özünə mən Qur'anla gedirəm düşüncəsi. Necə ki bəziləri deyir, mən Allah'a iman etmişəm, sonra Allahla alay eləyir. Allahla istehza eləyir. Allahın cəhənnəmindən Rəsuluların qorxduğu cəhənnəmlə lətifə danışırlar bir-birinə. İstehza eləyirlər. Allahın qorxunc mələyi Cəbraildən lətifə danışırlar. Cəbrail bir dəfə gəldi və bir səhadəsinə danışdılar. Sonra qəhqəhə çəkib gülürlər. Cəbrailə gülürlər. Subhanallah. Allahın Resulü sallallahu alayhi və sallam Cəbrail alayhi salamı olduğu kimi bir dəfə görmüşdü birinci dəfə. Nəcə müddət yataqdan dura bilmədi qorxusundan. O qorxaq olmayıb ha. Rəsulullah icid və qəhraman idi. Qəti qorxaqlıx xasiyyəti yox idi. Bu təbiidir, dəhşətdir. Təsəvvür edirsən, üfüq bağlandı. Heç nə görünmədi bu təbiətdən. Elə böyük bir məxluq çıxdı qabağına. Bunu görən necə qorxmaz? Bütün bədəni titrəsməyə başladı və Allah'a dua etdi ondan sonra Allah subhanahu təala Cəbrailə heç vaxt onun gözünə olduğu kimi göstərmədi bir dəfə mərhələcə gedəndə deməli 2 dəfə onu olduğu kimi görüb Allah subhanahu təala onu birisi başqa bir simaya saltdırıb ona normala normal kimi görünürdü bax o Cəbraildən lətifə danışırlar biz də bəzən oturub gülürük namazdan lətifə danışırlar gülürük halbuki bu Allahın dininə gülməkdir yəni iman etmisənsə bu şeylərdən ehtiyatlı olmalısan uzaq dur həzər et Enəs bin Məlik rəziyallahu anhu Allahun Rasulu sallallahu alayhi və sallamdan rivayet edir ki Resulullah belə buyurdu El müminu men amana hun nas والمسلم من سلم المسلمون من لسانه ويده والمهاجر من هاجر سوء والذي نفسي بيده لا يدخل الجنه عبد لا يامن جاره بوائقه رواه احمد وابن حبان <applause> Ənəs bin Məlik rəziyallahu anhu deyir ki, Allahun Rasulu sallallahu alayhi və sallam belə buyurdu. Mömin o şəxsdir ki, insanlar ondan arxayındırlar. Bax bu möminin xasiyyətidir. E, daha doğrusu sifətidir. İnsanlar ondan arxayındırlar. Bu nə deməkdir? Yəni insanlar inanırlar ki, bu şəxs heç vaxt bizim namusumuza sallaşmaz. Yəni Onun ailəsi onun yanında qalsa, o bilir ki, heç vaxt mənim ailəmə təcavüz etməz. Çünki bu Allaha iman edib. O qədər bunu arxayındılar. Hə bir təsərrüf edin bəzi insanlar özünü müsəlman deyir, amma heç kəs ona namusunu ona namusunu ə, əmanət verməz. Heç vaxt ona malını verməz ki, bilir ki, bu verməyəcək, dəbbəliyə bilər. arxasına keçə malımı oğruya bilər. İnsanlar arxaydılar ki, o bizim evimizə gelse, bizim evimizden getdikdən sonra heç vaxt evimlə gördüklərini qırağda danışmaz. Evdir. olabilsin. Bir sene, birisi sənə kişi zannetti. evine qonaq apardı. Evdir, ailədir. Getdin o ailede görmeli olmayan bir şey gözüne sataştı. Heç vaxt başın bədənindən ayrılsa, o şəxslə qanlı düşmən olsan belə, heç vaxt onun evində gördüyünü çöldə danışma. Ailəsi onunla belə danışırdı. Çobud adam idi, nə bilim evi səliqəsiz idi, nə bilim evində bir-birinə qarşı sayğı yox idi, uşağı helə idi. Danışma. Sən o evə getmisənsə, deməli səni evinə aparan səni özünə dost bilib aparıb. Ola bilsin ki, onun evində ələsgəlik var. Danışma, nəyim ki danışma. Heç gördüyünü bildirmə ona. Kör kimi get, kör kimi çıx o evdən. Onun ailəsi ilə danışma. Ailəsinə baxma. Yəni bütün bunlar sənin mömin olduğunu göstərən əlamətdir. Bax belə kişiyə, belə qadına deyirlər mömin. İnsanlar arxayındır, heç onun dinində deyil ha. Amma bundan arxayındır. Bilir ki, bu bizə təcavüz etməz. Bu mömünün xasiyyətidir. Müslüman o şəxsdir ki, insanlar ondan müslümanlar ondan salamatdırlar. Salamatdırlar. Yəni bilirlər ki, bizə hücum etməz, bizi öldürməz, bizi döyməz, böhtan atmaz. Dilindən və əlindən salamatdırlar. Deməli sənin dilin, əlin, gözlərin salamat olmalıdır. Sən müsəlman sansa onun namusuna baxırsan, onun namusu barəsində söhbət eləyirsən, onun qızı belə oldu, onun yoldaşı belə oldu, onun oğlu belə oldu, danışırsan, insanlar bilmir səndən necə necə davransın. Səni evinə aparmaq istəmir fikirləşir ki, bunu aparmalı adam deyil. Gəlib gördüyünü gəlib danışır orada, burada. Evdir də ola bilər də. Biri hər şeyi qoruya bilmədi, bir şey göründü. Ailədir, getdin, bir şey gördün. Ay, sən bunu danışacaq qədər insansansa, sən necə Allah'a iman etmisən? Sən necə arxa insansan ki, sən Sırat körpüsündən keçə biləcəksən? Yəni özübə gəl. Bax, bu şəkildə sən olursan mömin və belə mömin olanda sən o çörpüdən rahat keçəcəksən. Çünki sənin Rəbbin səni orada saxlamayacaq. Allah Subhanahu Quddus Qurani-Kərimdə buyurur. Ələ inna awliya'allahi la xaufun alehim və lahum yahsanun. Allahın dostları var ha. Bax, bayaq adını saydığımız möminlər deyir. Onları Allah qiyamət günü Heç vaxt qorxutmayacaq. Heç kədərlənməyəcəklər də. Kimlərdir onlar? Ellazina amanu və kanu yataqun. Onlar iman etdilər və Allahdan qorxdular. Deməli iman edib qorxmaq lazımdır. Söz danışanda qorxmaq lazımdır ki, birdən bu sözüm qəbahat olar. Birdən bu sözüm kiminsə qəlbinə qırar. Sözüvi bişir sonra ağzımdan çıxardı. İş görəndə ölç sonra işi gör. Gör bu işi görmən sənin dininə, sənin şərəfinə xəter toxunduracaq mı? Toxunduracaqsa əsla etmə. Mən yaşamalıyam deyə hər işi görmə. Elə şey olmaz, ey Allahın qulu. Mən yaşamalıyam, uşaqlarımı bəltməliyəm deyib əxlaqsızlıq edirsən. Sən düşünmürsən ki, səni böyəldən Allahdır. Sənə qalan bu günahlar olacaq. O günahlarla Rəbbinin huzuruna necə qalxacaqsan? Yəni hər istədiyini etmə. Səbirli ol. Ailədəsən. Hər başına düşəni etmə. Ailəvi qoru. Namusunu qoru. Övladlarının bir çatı altında qalmasında səbəbkar ol. Hər ürəyindən keçəni etmə. Hər hirsinə görə həyatda iş görmə. Hər hirsə görə iş görsən, heç vaxt həyatda nə ailə olar, nə dostluq olar, nə səmamiyyət. Biz bağışlıya bağışlıya ailə oluruq. Ailə başçısı oluruq. Bağışlıya bağışlıya. Sən övladını bağışlama. Həyat yoldaşını bağışlama. Ata ilə ananla heç vaxt bağış bağışdayıcı kimi davranma. Sənin nə atan olar? na anan olar, nə övladın, nə bacın, nə qardaşın. Çünki heç vaxt belə həyat olmur. Hər kəs bir-birinə can deyir, can eşidir. Belə olmur. Bir dəfə biri əsəbi olur, o bilici də eyni zamanda əsəbi olur. Sözləri çap gəlir. Çap gələn kimi o düşünür, o mənim qardaşımdır. Ya da bu mənim ailəmdir. Məni sevib mənimlə ailə qurub. İndi hadisə də oldu. Bir az səbirli ol gedim Allahı zikirdim. Gedim iki ürkət namaz qılım, bəlkə sakitləşdik. Hə, bax sən bunu edəndən sonra ailə başçısısan. Sən bunu edəndən sonra ailəni bir yerdə saxlayan qadınsın. Yoxsa nə fərqin oldu ki, dəymə düşər insanlardan. Nə fərqin oldu ki, çılıxanlardan? Əsəbləşdim belə etdim. Elə şey olar. Sən gəlib deyirsən ki, bağışla əsəbləşmişdim, sənə o sözü dedim olabilsin ki mən bunu həyə edim üzüm gəlməsin sənə deyim ki keçdim amma bəzən qəlbim keçmir çünki sən oranı dağıtdın sındırdın onu o qab sındı yapışdırmaq istəyirük yeri qalır çatı qalır ləkəsi qalır ona görə də sözün işin əvvəlində səbirli ol toxtağ ol döz səbr et allah da deyir bax belələri allahın dostlarıdır Allahdan qorxanlardır. Allah onları qiyamət günü qorxmağa qoymayacaq. Lehumul busra fil hayatid dunya ve fil axira. Belələrinə dünyada da axirətdə də müjdələr vardır, müjdələr. La tebdila likelamatillah. Zalikuhu vel fouzul azim. Allahın kəlməsi heç vaxt dəyişdirilməz. Yəni nəyi demişəm, onu edəcəyəm. Bu Allahın sizə verəcəyi ən böyük zövqdür. Allah bizə onu nəsib etsin. Bu Yunus surəsi 62-64-cü ayələridir. Bəli, dəyərli müsəlmanlar. Gəlin özümüzü toparlayaq. Gəlin iman etmişəm deyiriksə, imanımızı dilimizlə, əlimizlə, qəlbimizlə edək. Tək sad dillə deyil. Mən Allah'a iman etmişəm, Allahı sevirəm ona canım qurban olsun deyir sonra soruşursan namaz qılırsan dili yoxu onu birzə qıla bilmirəm subhanallah sən heç nə etməməsən ki sən heç nə etməməsən ki sən dildə boş danışıqlardasan hələ o mərhələdəsən hələ keçməməsən Allahın dostları sırasına sən Allahın dostu olmaq istəyirsənsə deyirsən ki dostumla danışmıram heç vaxt danışmamışam bu necə dost olur ki Helə dost olur. Sənin dünyada elə tanıdığın dostun varmı? O sənin dostundur amma heç onunla danışmırsan. Helə şey olur. O sənin yağ düşmənindir ya da tanımadığın birisidir. Sənin danışdığın dostundursa dostla insan danışır. Ya canlı danışır, ya telefonla danışır, ola bilər gez-gez danışır amma onu görən kimi danışır. Yəni fürsət yarananda danışır. Fürsət də nədir? Gündə 5 dəfədir gündə 5 dəfə Allah sənə fürsət vermişdi. Sən Allahımın sənə verdiyi fürsətə gedib namaz qılmırsan, deyirsən Allah mənim dostumdur, aldanmısan. Bax dəyərli müsəlmanlar, acığın gəlməsin. Bu söz sənin acığına gəlməsini, əgər namaz qılmırsansansa. Sən namaz qılmırsansansa, Allahın dostu değilsən, özünü aldatma. Bu demək deyil dir, ha, namaz qılanlar Allahın dostudur. Allahın dostlarının sifətlərinin başında gəlir namaz. İndi bu namaz qılacaq gedib zina edir, oğurluq edir, narkotika satır. İndi bu demək deyil ki, namaz qılırsa Allahın dostudur. Xeyr. Sadəcə olaraq əlamətlərin başında olan, əməllərin başında namazdır. Namazın yoxdursa dost deyilsən. Dost deyilsən. Hələ ki dost olmaq arzusundasən. Namaza başla. Tərk et haram işlərini. özüne gel, ol Allah'ın dostu. Bakın, tövsiyemiz budur. Gelin, dilde mümin olmayaq. Əməldə, gəlibdə ve dilde mümin olaq. Allah subhanahu ta'ala buna bizi muvaffaq eylesin. Vesselamu aleykum ve rahmetullahi ve berekatuhu.